Uşaqlar, köməkçinin kisəsindən son olaraq hansını öyrənmişdi? Bağlacını öyrənmişdi və mən bu gün sizə belə bir yarışma keçirəcəm. Bağlacılar haqqında bir neçə bağlacıların növləri haqqında, ümumi bağlacı haqqında, yəni kəsdiklərimizə uyğun olaraq suallar var. Yarışmamızı necə təşkil edirik? Hər kəs gəlir, bir kağızı seçir, yəni bir-bir gəlir və seçimizə uyğun olaraq sizə hansı sual düşübsə cavablandırırsınız. Cavablandıran şagirdlər kənarda duracaq, cavablandıra bilməyənlər isə yerində əyləşəcək. Və hər biriniz bu yoldan, bu qayda ilə bağlacını təkrar edərək daha yaxşı öyrənirik. Bilənlər bilin, daha çox möhkəmləndirir, daha da möhkəmləndirir. Bilməyənlər isə dinləyərək öyrənməyə çalışırlar. Aydın hər kəs? Yenə də məqsədimiz əsas, yenə də öyrənmək. Yaxşı. Başlayaq. Yaxşı, birinci gəlsin Osman. Buyur Osman. Ay, çoxu. Qarşılaşdırma balacı. Buyur. Ay, qarşılaşdırma, aha, buyur, deyin. Hansı var qarşılaşdırma balacı? Deyin mənə. Aha, buyur. Cavab verə bilirsən? O zaman keçəlir. Yaxşı, indi Osman cavab verə bilmədi. Gəlin, yadımıza salaq. Qarşılaşdırma balacı. Yaxşı. Kağız qoydum kənara, ola bizə axıdı. İndi qarşıdırlar, yenidən təkrar olaraq kiməsə də düşürürlər sual. Ona görə diqqətli oluruq. Gəlir Hüseyin, ümid. Buyur, ümid. Bağlacın hansı növləri var? Qüvvətləndirici. Nə gözəl. Qüvvətləndirici. Ədad. Bağlacın hansı növləri var? Qüvvətləndirici bağlacının hansı növünün tərkibi nədir? Xeyr, xeyr. Cavab verə bilirsən, ümid. O zaman keçəyir. Bağlacının hansı növləri var? Bağlacının iki növü var, tabiyesizlik və tabirlik bağlacıları. Gəlsin, Nira, buyurun, gəl. Mən hərçəng, hərçəngdir, mən güzəl bağlacılarım. Hərçəng, hərçəngdir, o doğru bir şeydir. Həbibi, buyur. Neçə növü var mən? Neçə növü var? Buyur, bağlacının iki növü var. Altı növü var bağlacının. Hansılardır? Mən tabiyesizlik bağlacılar, mən tabiyesizlik. Yaxşı, keç buyurun. İlqar, buyur. Hərcə, indi, indi ki, madam, ci, bir, halda, ci. Bağlacın hansı növdür? Bağlacın. Yəni. Başqa bağlacı deyirik, amma ancaqlar gün isə fəqət. Mən deyirəm, mən deyirəm. Xeyr, demirik. Düşünmək üçün vaxt veririk. Tabii ki, var. Mənim hətəm üçün yazınız. Tabii ki, deyirik, amma hansı növdür? Cavab verirsən, İlqar. Cavab verirsən sizə buyur, yox, cavab hazır deyilsən sizə keçəlir. Ayan, buyur. Hətta ha bilə, nəyəcək? Hətta ha bilə, mənə imkan... Yox, istirahat, gözəl. Keç, yəni buyur, keç. Əliyə bəli, buyur. Buyur, seç. İsa Fəqət. İsa Fəqət, bağladığın hansı növdür? Bəyək bilirsən nədir? Geçəlir. Musa, buyur. Hətta. Həm də ki, hətta o cümlədən bağlayıcının hansı növdür? Bilmə. Yerdən səs gəlir. Hansı növdür? Hazırsan, cavab edə bilirsən. Geçəlir o zaman. Hansı növ idi? Ay, Pəri. Bəli, bu qaldı o qadar. Hüseyin Əli, buyur. Buyur seçiminlə. Ya da ki, mən börsüm ağlayacaq. Aha, keçim, yəni Pınar, buyur. İştirak bağlacıları hansılardır? Yəqin, o cür düşün. Buyur, oxu, Borxan, ne deyirsən? Bəndə, buyur. Hansı bağlacıdır? Yerdən səs eşitməyim. Aferin, keçin. Düşünmək üçün vaxt verə bilərik ki, düşünək, cavab var, cavab buyur. Düşünmə cavab ver, yəni, tapmaca tapmır. İnkarlıq. İnşallah balayı, sözü haqqı danışmışdı, Orxan da dəst danışanda sual vermişdim. Cümlənin xəbəri haqqında fikir bildirmişdik. Cavab verə bilirsən, Cavid? Mənim fikirləşdir. Nədə ki, nədə ki. Yaxşı, gəl.